Türkiyədə baş verənlərin bu ölkəyə tur paketlərin qiymətinə təsir edəcəyi gözlənilir. Turizm şirkətlərindən verilən məlumata görə qardaş ölkədə yaşananlarla bağlı yanan putyovkalar peyda ola bilər. Bəzi müştərilərin tur paketləri qaytarmaq ehtimalı var. Həmin putyovkaların aşağı qiymətə satılacağı istisna edilmir, amma hələlik turistlərin Türkiyəyə səfərdən imtina etməsi halları yoxdur. Qaytarılma ilə bağlı bir neçə nəfərin tərəddüdləri var. Yəni belə yəni zənglər olub ki, qaytarılsa nə qədər olacaq cərməsi, ya mümkündürmü və s. Amma yəni bu dəqiqənin özündə də gördüyünüz kimi yenə də Türkiyə istiqamətində satışlar davam edir və müştərilər yenə də getmək istəyirlər, yəni Türkiyə. Məsələn, Azərbaycan Hava Yollarının 19-15 reysi bu dəqiqə yer göstərir, yəni uçacaqdır ya. Ondan qabaq ki, yəni səhər reyslərində biraz gecikmələr var. İstanbuldan Antalya və s. istiqamətində reyslər artıq Türkiyə vaxtından saat 11-dən sonra reyslərin hamısı bərpa olunubdur.